Məvud Süleymanlı 1943-cü il mart ayının 18-də Ermənistanın Kalenno rayonunun Qızıl Şəfəq kəndində doğulmuşdur. Qonşu ilməzi kənd orta məktəbinin 10-cu sinifini bitirdikdən sonra 1962-ci ildə Azərbaycan Dövlət Universitetinin Filologiya fakültəsindən daxil olub, 1967-ci ildə orani bitirmişdir. Yaradıcılığı ilk dəfə şeirlə başlamışdır. Əllərim adlı ik şeiri 1964-cü ildə Azərbaycan Gəncləri qəzetinə çap olunub. Məvud Süleymanlı ikil nəsr kitabı 20-ci illərin sonlarında çapdan çıxır. Köç, cehiz qurdu, günah duası, səs romanları, Teymurilər, mehman, ömürdən qıraqda povestləri, quru kəllə, ağacan Tərisi, yanğın və digər hekayələri oxucular tərəfindən maraqla oxunur. Məvud Seymanlı 1992-ci ilin sonlarında Azərbaycan Dövlət Televiziya Radio Şirkətinin radio üzrə sədri müavini vəzifəsinə gətirilmiş, 17 il bu vəzifədə çalışmışdır. Radionun Qızıl Fonduuna daxil olmuş blaq verilişinin 1969-cu ildə ilk müəllif nömrəsi yazılmışdır. Azərbaycan Dövlət Radiosu onun rəhbərliyi ilə respublika danyeri dünəndən bu günə dövrən Axtarış, qürbətə qalan vətən, qonaq eldən var səsimlə və digə vəhjələrlə ifrə çıxmışdır.